Salam, əziz şagurlar. Bugünkü mövzumuz - niyə ölüm ilğəyi. Cisim şaquli istiqamətdə hərəkət etdikdə, hərəkətin növündən asılı olaraq cismin çəkisi artar, azalır və ya dəyişməz. Diqqətimizi çəkinin artmasına, yəni əlavə yüklənməyə yönəldək. Fərz edək ki, cisim əyri xəttli hərəkət edir. Bu zaman cismin təcilinin həmişə əyrinin mərkəzinə doğru yönəldiyini bilirik. Misal üçün, qırıcı hərbi təyyarə yüksək manevrlı və sürətlidir. Qırıcı təyyarələr hava hədəflərini vurmaqla yanaşı, həm də bombardımançıları və mülki aviasiyanı müşahidə etmək Yerdəki obyektləri düşmənin aviasiyasından qorumaq və nadir hallarda yerdəki və sudakı obyektləri vurmaq üçün nəzərdə tutulub. Uçuş zamanı pilot yüksək sürətlə çətin manevrlər yerinə yetirdiyindən çox böyük əlavə yüklənməyə məruz qalır. Aşağıya doğru tormozlanaraq ənən cisim üçün hərəkətin təsvirinə baxaq. Şəkildən gördüyünüz kimi cismin hərəkət sürəti aşağıya doğrudur. Yəni bizim öyrəndiyimiz düstura əsasən, əgər cismin hərəkət sürəti aşağı, yəni təcil aşağı yönəlibdirsə, belə olan halda cismin çəkisi azalacaqdır. Lakin bu hərəkətdə çox böyük sürətlə aşağıya doğru şığıyıb yenidən yuxarıya qalxdığından Şığıma vəziyyətində, yəni sonuncu nöqtəyə çatdıqda onun təcili əyrinin mərkəzinə doğru yuxarı yönəldiyindən bu hərəkətdə başqa bir əlavə yüklənmə də yaranacaqdır. Təsvir olunmuş bu hərəkətdə ən aşağı nöqtəyə çatan cismin təcili yuxarı doğru yönəlir. Əyrinin radiusu təcil ilə tərs müntəzib olduğundan Radius nə qədər kiçik olarsa, təcil o qədər böyük olar. Nəticədə, kəmiyyətlərin modullarına uyğun düsturlarını yazdıqda, tismin çəkisinin artdığını, yəni əlavə yüklənməyə məruz qaldığını görürük. Belə bir əlavə yüklənmədə qırıcı təyyarənin çəkisi bir neçə dəfə artdığından qəzaya uğrayabilir. Bu vəziyyətdən yalnız səriştəli pilot çıxa bildiyindən bu əyriyə ölüm ilğəyi deyilir. Ölüm ilğəyində əlavə yüklənmənin hesablanması. Bunun üçün gördüyümüz şəkilə uyğun düsturları yazaraq cismin kütləsinin təcilə hasili, yəni ma bərabərdir p - mj olacaq. Çəkini tapdıqda isə P = m a / r-dir. Və cisim hərəkət edən zaman dar bir ilək çizdığından və bu hərəkəti də çevrə üzrə hərəkətə bənzətdiyimizdən təcil üçün düsturu a = v2 / r kimi ifadə etsək, sonda hesablama düsturumuz P = m v kvadratı böl r - j kimi ifadə olunacaq. Və beləliklə ölüm ilgeyində əlavə yüklənməni n bərabərdir 1/a böl j kimi hesablaya bilərik. Hal-hazırda qırıcılar pilotsuz təyyarələrlə əvəz edilərək uğurla istifadə olunur. Bu insan itkisinin sayını azalda, təyyarələri daha yüngül və ucuz edə bilər. Gəlin buna aid bir məsələyə baxaq. Məsələ: 720 km/saat sürətlə uçan təyyarə şaquli müstəvidə 400 metr radiuslu ölü miqəyi çızır. İlqəyin ən aşağı nöqtəsində təyyarəçinin çəkisi ağırlıq qüvvəsindən neçə dəfə böyük olacaq. J-nin qiyməti isə sabittir, 10 metr böl saniyə kvadratıdır. Əvvəlcə verilənləri yazaq. Verilir: cismin sürəti 720 saatda kilometri saniyədə metrlə ifadə etsək 20 metr böl saniyə olacaqdır. Radius 400 metr, əlavə yüklənmə N sual düsturu varaq n bərabərdir 1 + a bölür j a'nın düsturunu yerinə yazsaq, yəni əyri xəttli hərəkətdə mərkəzə qaçma təcilinin düsturunu gətirib yerinə yazsaq, sonda düsturumuz n bərabər 1 + v kvadratı bölür j r. Və hesablamada qiymətləri yerinə yazsaq, cavab n bərabər 11 alacaq. Diqqətinizə görə sağ olun. Növbəti dərslərimizdə görüşənədək.